vaxtınız xeyir olsun. Özünü və sağlamlığını qoruyan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tip xəbərlərinin vaxtıdır. Baxaq görək ölkəmizdə və dünyada bugün hansı səhiyyə xəbərləri baş verib. Studiyada sizinlə mənəm Günel İbadova. Bir gün o qədər isti olur ki, düşünürsən, bəlkə Novruz ərəfəsindəsən. Səhəri gündə şəhərimizdə tufan qopur. Təbii ki, bu hava dəyişkənliyi insanların səhhətində də öz sözünü deyir. Amma bütün bu yan təsirlərdən əlavə, təbiətin bizə birbaşa təsiri də var. Bugün külək, tufan, boran nəticəsində bir neçə nəfər xəsarət alıb. Baxaq görək, bu insanların hazırda sağlamlıq vəziyyəti necədir? Güclü küləkli hava şəraiti ilə əlaqədar Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə 3 çağırış daxil olub. Təcili tibbi yardım briqadaları dərhal hadisə yerlərinə cəlb ediliblər. Xəsarət alan 3 nəfər müvafiq tibb müəssisələrinə təxliyə olunublar. Sabunçu tibb mərkəzinə təxliyə olunan 1974-cü il təvəllüdlü şəxs zəruri tibb xidmətlər göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. 1980-ci il təvəllüdlü şəxs əməliyyata alınıb, hazırda vəziyyəti ağır qiymətləndirilir. Xəsarət alan 1967 2-ci il təvəllüdlü şəxs isə istəyi ilə özəl tibb müəssisəsinə təxliyə olunub. Biz dünyanı onlarla paylaşırıq və şüurumuz var deyə özümüzü onlardan üstün bilirik. Buna baxmayaraq əsrlər keçsə də hələ də heyvanların nəyin yelədiyini tam anlaya bilmirik. Bəzən onları sığallayanda çox məmnun olurlar, bəzən isə sığallamağa cəhd göstərəndə bax bu cür ağzımızı, burnumuzu qopardırlar. Bu gənc xanım sadəcə iti sığallamaq istədiyi vaxtda it onun ağzını, dodağını və burnunun ucunu dişləyib qopardıb. Baxaq görə indi halı necədir. 23 yaşlı gənc qız pitbull cinsindən olan itin hücumuna məruz qalıb. Model kimi çalışan Brooklyn Courtney'nin əmisi oğlunun iti dodağını və burnunun ucunu dişləyib qopardıb. Brooklyn deyir ki, Dizel adlı iti sığallamaq üçün ona yaxınlaşıb və anidən heyvan onun üstünə cumub. Bu hadisə sadəcə fiziki deyil, həm də psixoloji olaraq məni çöktürdü. Artıq karyeram da sona çatdı deyə hücuma məruz qalan model bildirib. Saçınızı keratin vasitəsilə düzləşdirmə, qara saç boyaları və ən əsas hamiləlik əleyhinə istifadə olunan tabletlər. Bunlar hamısı döş xərçənginə gətirib çıxarır, deyir Türkiyəli professor. İzləyək, baxaq və tədbirli olaq. Ümumi cərrahiyyə mütəxəssisi professor doktor İsmail Haqqı Özərhan döş xərçənginin inkişafına təsir edən amillərdən danışarkən genetik strukturu, ətraf mühitin təsirini və həyat tərzi faktorlarını sadalayıb. Bununla bərabər doktor doğuşa nəzarət həbləri və postmenopozal hormon terapiyasının istifadəsində döş xərçəngi riskini artıra biləcəyini vurğulayıb. Siqaret çəkənlərdə bu risk daha yüksək olsa da, diabet və ürək damar sağlamlığının zəifləməsi risk faktorları arasındadır. Xüsusilə kimyəvi saç düzləşdiricilər və tünd saç boyaları döş xərçəngini tətikləyir deyə professor bildirib. Bütün negativ müalicələrə məruz qalmamaq üçün isə doktor mütəmadi müayinənin vacibliyini vurğulayıb və xanımları hər 6 aydan bir mamografiya etdirməyi səsləyib. Erkən diaqnozu müalicə etmək daha asandır deyə professor əlavə edib. Sizə xoş xəbər verəndə həddindən artıq sevinirəm. Ona görə ki, daha bir vaksin, daha bir uzanan ömür, daha bir xəstəlikdən bir dəfəlik qurtuluş və qorunma xəbəridir. Bu dəfə HIV-in peyvəndi kəşf olunub. 2030-cu ilə qədər Çin alimləri Rus alimləri ilə birlikdə HIV-ə qarşı peyvənd yaratmağı planlaşdırırlar. Mütəxəssislər artıq fəaliyyət planını müəyyən ediblər. Moskva səhiyyə sisteminin Çindən olan tərəfdaşlarla birgə işi 5 ildən çoxdur davam edir. Moskva və Pekində GİÇT və yeni çağırılışlarla mübarizə sahəsində əməkdaşlıq edən xəstəxanalar şəbəkəsi yaradılıb. Son 3 il ərzində HIV problemlərindən başlayaraq COVID-19-a qarşı mübarizəni davam etdirərək əməkdaşlığımızı genişləndirmişik. Birgə işin həyata əhəmiyyət daşıdığını desə, mübaliğə etmərəm. Ümid edirəm ki, 2030-cu ilə qədər HIV infeksiyasına son qoyulacaq deyə Pekindəki Çin xəstəliklərinin qarşısının alınması mərkəzinin eksperti professor Yiming Shao Moskvada keçirilən görüşdə deyib. Dünyada bir ilkə şahid olacaqsınız. Stolun üstündə qalacaq, sağalmayacaq, iflic olacaq, bu uşaq o əməliyyatdan sağ çıxmayacaq. Dünyanın bir çox ölkələrində bu sözləri eşidən valideynləri xilas edən həkim tapılıb və dünyada bir ilkə şahid olub.
autizm uşağında heç vaxt görülməyən bir xəstəlik və həmin xəstəlikdən sağalan uşaq. Yalovada yaşayan Fransa əsilli autizm xəstəsi uşaqda glomus şişi diaqnozu qoyulub. Fransada həkimlər tərəfindən diqqətdən kənarda qalan və Türkiyədəki bir çox xəstəxanada həkimlərin masanın üstündə qalacaq, iflic olacaq dediyi xəstə Lokman Həkim Van xəstəxanasında həyata keçirilən uğurlu əməliyyatla sağlamlığına qovuşub. Əməliyyatı həyata keçirən həkim deyib ki, dünya ədəbiyyatında ilk dəfə olaraq autizmli bir xəstədə glomus şişi ilə qarşılaşıblar. Xatırladaq ki, glomus şişi adətən yaşlı şəxslərdə daha çox rast gəlinir. Məktəblərdə qızılca əleyhinə mübarizə davam edir. Bu dəfə təbib əməkdaşları hansı tədbirlər görürlər? Bunu bilmək üçün süjetimizi diqqətlə izləyin, balalarınızı da qoruyun. Təbibin tabeliyində fəaliyyət göstərən Bakı Baş Səhiyyə Mərkəzinin strukturuna daxil olan tibb müəssisələrinin tibb işçiləri tərəfindən paytaxt ərazisində fəaliyyət göstərən məktəbə qədər və orta ümumtəhsil müəssisələrində nəzarət profilaktik tədbirlər, tibbi müayinələr davam etdirilir. Proses uşaqların yoluxucu infeksion xəstəliklərindən qorunması və bu xəstəliklərin onlar arasında yayılmasının qarşısının alınması məqsədi ilə həyata keçirilir. Bu məqsədlə ümumtəhsil və məktəbə qədər tədris müəssisələrində filtrlərin fəaliyyəti, eksepidemik və dezinfeksiya tədbirləri həyata keçirilir. Şagirdlər tədris müəssisələrinə daxil olan zaman giriş hissədə onların hərarəti ölçülür. Şagirdlər arasında hərarətin normadan artıq olanlar aşkarlandığı halda təhsil müəssisələrində fəaliyyət göstərən tibb işçiləri tərəfindən nəzarətə götürülür. Onların tədris prosesinə cəlb olunmasının, digər uşaqlarla təmasda olmasının qarşısı alınır. Sağlamlıqları ilə bağlı hər hansı şübhəli vəziyyət aşkar olunan şagirdlərə həkim baxışı həyata keçirilir. İlkin müayinələrdən sonra ehtiyac yaranarsa, həmin şagirdlər adiyyəti üzrə ilkin səhiyyə xidməti göstərən tibb müəssisələrinə yönləndirilir. Yoluxucu xəstəliklərin aşkar olunduğu hər bir təhsil müəssisəsində dərhal dezinfeksiya tədbirlərinin həyata keçirilməsi, şübhəli şəxslərlə təmasda olan şəxslərin müvafiq tibb işçiləri tərəfindən müayinə və müşahidə aparılması işinin gücləndirilməsi həyata keçirilir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini sizə çatdırdı. Xoş xəbərlərimiz də oldu, naxoşları da, amma istənilən halda hər şeydən hali olmaq sizə həmişə bir addım öndə edir. Ona görə də bizi izləməyə davam edin. Yalnızca Səhiyyə televiziyasında deyil, eyni zamanda sosial şəbəkələrimizdə də yanımızda olun. Yanımızda olun ki, biz də daha həvəsli işləyək. YouTube, TikTok, Facebook və Instagramda paylaşdığımız xəbərlərə şərh bildirin, geri dönüşlər edin. Tənqid və təriflərinizi çox sevərək oxuyuruq. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.